başqa bir vətəndaş tərəfindən həmin torpaq sahəsi zəbt olunaraq orada heç bir hüquq müəyyən edici sənədləri olmadan qanunsuz tikinti işləri aparılmağa başladı. Kanalımıza İmişli rayon sakini Yadigar Muxtarov müraciət edərək bildirir ki, bundan öncə o problemi ilə bağlı kanalımıza müraciət edib. Ondan sonra problem həll edilməsə də müsbətə doğru irəliləyiş olub. Şikayətçi əlavə edir ki, onun həyətyanı sahəsinə gələn yolda qanunsuz tikinti gedir və bu da onun evinə gediş-gəlişdə əngəl yaradır. Bununla bağlı bələdiyyə torpaq sahəsinin onun mülkiyyətinə verilməsi üçün müraciət etsə də səyləri nəticəsiz qalıb. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən İmişli rayon Məhəmmədli kənd sakin. Eyni adlı problemlə bağlı artıq sizə bir dəfə müraciət etmişəm. Siz də çox sağ olun, bu problemə laqeyd yanaşmadınız. Bu məsələ ictimailəşdi. Təəssüf olsun ki, problem tam öz həlli yolunu tapmadı, amma müəyyən dərəcədə öz istiqamətini dəyişdi. Qeyd edim ki, problem mənim həyətyanı sahəmə gələrkən yolumun kənarında yerləşən bələdiyyə mülkiyyəti olan boş torpaq sahəsinin zəbti və orada aparılan qanunsuz tikinti işləri ilə bağlı idi. Və həmin qanunsuz tikinti işlərinin mənim həyətyanı sahəmə gələn yolun giriş-çıxışına mani olması ilə bağlı idi. Onu da qeyd edim ki, həmin torpaq sahəsinin mülkiyyətimə ayrılması üçün mən bələdiyyəyə 3 dəfə rəsmi müraciət etmişdim. Təəssüf ki, bələdiyyə bunu təmin etmədi və sonradan başqa bir vətəndaş tərəfindən həmin torpaq sahəsi zəbt olunaraq orada heç bir hüquq müəyyən edici sənədləri olmadan qanunsuz tikinti işləri aparılmağa başladı. Məsələnin əvvəlində bələdiyyə bu işdə pasivlik göstərsə də, hərəkətsiz qalsa da, sonradan məsələnin ictimailəşdiyini görərək bu məsələyə başqa yönlə yanaşmağa başladı və məsələni mübahisələndirərək məhkəməyə apardı. Və mülkiyyətinin geriyə qaytarılmasını istədi. Torpaqdan çıxarılma, tikilən qanunsuz tikintinin sökülməsi ilə bağlı iddia ərizəsi hazırladı və İmişli rayon məhkəməsinə təqdim etdi. Və elə bundan sonra məsələ problem ikili problemə çevrildi. Məsələ bir tərəfdən həll yolunu tapmamış, ikinci problem məhkəmədə başladı. Qeyd edim ki, mənim bu məsələdə maraqlı tərəf olduğumu nəzərə alan bələdiyyə mənim də orada iştirakımı istədi və İmişli rayon məhkəməsinə rəsmi müraciət ünvanladı ki, mən də orada rəsmi tərəf kimi iştirak edim. Çox təəssüf ki, İmişli rayon məhkəməsinin sədri və bu işdə hakimliyi edən Qurban Hacıyev bu tələbi yerinə yetirmədi, təmin etmədi və mən orada rəsmi tərəf kimi iştirak edə bilmədim. Bu vaxta qədər fərqli insanların dilindən eşitdiyim Qurban Hacıyev haqqında mənfi rəylər, mənfi fikirlər məni qanun çərçivəsində vadar etdi ki, həmin məhkəmə iclasında iştirak edim. Və mən bunu etdiyim və indiyə qədər eşitdiklərim həmin məhkəmə iclasında özünü sübuta yetirdi.